Bugün diqqətlər yenidən Soçiyə yönəlib. Vətən müharibəsindən sonra istər Moskvada, istərsə də Brüsseldə keçirilən bütün görüşlərin gündəliyi postmüharibə dövründə Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşdırılması ilə bağlıdır. Prezident İlham Əliyev Rusiya prezidenti Vladimir Putinlə keçirilən iki tərəfli görüşdə bir mənalı olaraq bildirdi ki, Qarabağ münaqişəsi artıq tarixdir, o 2 il əvvəl həll olunub. Burada praktik olaraq müzakirə edilməli məsələ yoxdur. Azərbaycanla Ermənistan arasında münasibətlər 5 prinsip əsasında normallaşmalıdır. Daha ətraflı xüsusi müxbirimiz Fikrət Doluxanovun Soçidən hazırladığı reportajda. 31 oktyabr Soçi, Rusiya. Yağış kəsmək bilmir. Yağmurlu havaya baxmayaraq, Azərbaycan prezidenti İlham Əliyev qətiyyətli və əmin görünürdü. Ölkə başçısı Rusiyalı həmkarı Vladimir Putinin dəvəti ilə Soçiyə növbəti işgüzar səfərə gəlib. Rusiyanın tarixi adını özündə əks etdirən Rus sanatorisi 3 ölkə liderinin yolunu gözləyir. Azərbaycan prezidenti İlham Əliyev, Rusiya prezidenti Vladimir Putin və Ermənistan baş naziri Nikol Paşinyanın Soçidə növbəti 3 tərəfli görüşü keçiriləcək. Hava kifayət qədər kəskindir və havanın bu dərəcədə yağmurlu və kəskin olması sanki görüşün və danışıqların gərgin keçəcəyinə işarədir. Azərbaycan, Ermənistan və Rusiya arasında noyabrın 10-u imzalanan üçtərəfli bəyanatın bəndlərini Ermənistan hələ də yerinə yetirmir. Maraqlıdır, görüşdən sonra Ermənistanın yanaşmasında konstruktivlik artacaq mı? Ölkə başçıları görüşün keçiriləcəyi məkana gəlirlər. Əvvəlcə Vladimir Putin və Nikol Paşinyan arasında görüş keçirilir. Nə vaxtsa bitirmək lazımdır. İnanıram ki, sizin bunun üçün siyasi iradəniz çatacaq. Rusiya lideri Ermənistanlı həmkarına bu sözlərlə müraciət etdi. Siyasi iradəni vurğulamağı da əbəs yerə deyildi. Silahlı münaqişə olduğu zaman münaqişəni necə dayandırdığımızı xatırlatmaq istərdim. O zaman biz hamımız o mövqeyə əsaslandıq ki, ən əsası sülhü təmin etmək və inkişaf etmək üçün şərait yaratmaqdır. Həmçinin bura Ermənistan iqtisadiyyatının inkişafı da daxil idi. Çünki nəqliyyat infrastrukturlarının açılması, yeni marşrutların yaradılması, bütün bunlar iqtisadiyyatın inkişafı və sosial sahə ilə sıx bağlıdır. Biz də elə bunun üçün çalışırdıq. Bu, insanların marağındadır. Paşinyan Putinin lakonik nitqinə kağızdan təkrar tezislər oxumaqla cavab verdi. Dediyinə inansaq, Praqadakı mövqeyi Rusiyanın tezislərinə əsaslanırdı. Praqadakı görüş zamanı mən məhz sizin Qarabağla bağlı verdiyiniz bəyanatlara əsaslanırdım. Regional kommunikasiyaların açılmasına gəlincə bilirsiniz ki, bizim mövqeyimiz ondan ibarətdir ki, Ermənistan ərazilərindən keçən kommunikasiyalar Ermənistan dövlətinin tam nəzarət altında olmalıdır və Ermənistan qanunvericiliyinə əsasən eksploatasiya olunmalıdır. Rusiya prezidenti Paşinyana inandı mı? Bunu demək çətindir. Bir saatdan çox davam edən görüş bitdi. Avropada bir, Rusiyada isə başqa söz deyən Paşinyandan fərqli olaraq, Azərbaycan prezidenti İlham Əliyevin dəyişməz olaraq qalan mövqeyini ifadə etmək üçün kağıza ehtiyacı yoxdur. Sizin təşəbbüsünüzlə bu cür görüşlər keçirilib və görürəm ki, normallaşma prosesinə çox yaxşı impuls verib. Azərbaycan nisbətən yaxın vaxtlarda Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşmasının əsası olmalı 5 əsas prinsipi irəli sürüb. Bunlar beynəlxalq hüququn fundamental prinsiplərdir və mənim fikrimcə bu əsasda normallaşmaya nail olmaq mümkündür. Qarabağ münaqişəsi artıq tarixdə qalıb. O 2 il bundan əvvəl həll edilib. Buna görə də bu baxımdan burada praktiki olaraq müzakirə edilməli məsələ yoxdur. Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması isə əlbəttə çox ciddi addımlar tələb edən formatdır. Biz bu məqsədlərə nail olmaq üçün də bundan sonra da şəxsən sizin fəal rolunuza və Rusiyanın roluna ümid bəsləyirik. Dəvətə görə bir daha sağ olun. Avropanın Azərbaycan-Ermənistan münasibətlərinin nizamlanmasında artan rolu fonunda Rusiyada müəyyən təşəbbüslərə çıxış edir. Soçi görüşü məhz buna dəlalət edir. Azərbaycan-Ermənistandan fərqli olaraq nə Avropanın, nə Rusiyanın xoşuna gəlmək özünə məqsəd qoymur. Çünki Azərbaycan müstəqil dövlətdir və müstəqil siyasət yürüdür. Və məhz ona görə Qafqaz regionunda Azərbaycan Rusiya üçün xüsusi əhəmiyyətə malikdir.
Сам по себе Кавказ это уникальное место силы и уникальное место власти над миром. Кавказ özü-özlüyündə unikal güc, dünya üzərində hakimiyyət mərkəzidir. Ona görə də Qafqazla dostluq edənin, onunla işgüzar əlaqələr quranın qlobal gələcəyi var. Qafqazla daim müharibə aparan, bu məkanda intriqalar yaradan isə ölümə məhkumdur. O ki qaldı Rusiyaya, Qafqaz xalqları ilə sülh, dostluq və insani əlaqələri mübadiləsi güclü, azad, müstəqil, suveren olmağa istiqamətlənmiş Rusiyanın girovudur. Qafqazda dayanıqlı sülhün açarı, Qafqaz xalqlarını bir-birinə qarşı zəhərləməyi dayandırmaqdır. Soçidə də bu baş verəcək. Azərbaycanla Ermənistan arasında sülhə kömək etmək tamamilə düzgün addımdır. Bu əslində Rusiyanın əsl marağıdır. Sülh işində olan Qafqaz üçün sülh qərarına görə Rusiyaya minnətdar olardı. Eyni siyasəti Gürcüstan, Abxaziya, Osetiyaya münasibətdə də yürütmək lazımdır. Rusiya bütün humanitar proseslərə yardım etməlidir. Bəli, Ukraynada müharibə apara-apara Qafqazda kömək etmək ağırdır. Bilirsiniz, məsələ ondadır ki, Qafqaz xalqları min illərdir ki, yan-yana yaşayır və öz aralarında razılığa gəlirlər. Onlar çox gözəl anlayırlar ki, hara kimin torpağıdır, kimin suyudur. Ancaq kökü Qafqaza bağlı olmayanlar gəlmələr bəyan edirlər ki, hər şey onlara məxsusdur. Делают совершенно разные вещи. Regionun və konkret olaraq Azərbaycanın əhəmiyyətini Rusiyada tək politoloqlar deyil, adi sakinlər də anlayır. Относился к Азербайджану очень хорошо. Azərbaycanlılarla bağlı xoş xatirələrim var. Hər zaman dostluq etmişik. Münasibətlərimiz yaxşı olmalıdır. Zamanında rəhmətli Heydər Əliyevlə görüşmək şansım olmuşdu. O mənim çalışdığım zərgərlik fabrikinə təşrif buyurmuşdu. Düşünürəm ki, Qafqaz Rusiyaya lazımdır. Düzdür, fərqli mədəniyyətlərdir, fərqli qonaqpərvərlikdir. Lakin mən Qafqazdakı xüsusilə ailə dəyərlərinə hər zaman qibtə etmişəm. Niyə də dostluq etməyək? Münasibətlər hər zaman yaxşı olmalıdır. Orada nə baş verirsə, bizdə əksəda doğurur. Burada nə baş verirsə, orada. Ona görə də hələ Sovet dönəmindən mövcud olan dostluq münasibətlərinin qorunması vacibdir. Qarabağ Azərbaycandır və nida işarəsi. 3 il öncə məhz burada Soçi şəhərində Azərbaycan prezidenti İlham Əliyev bu sözləri 16-cı Valdai Diskussiya Klubunun iclasında səsləndirdi. Azərbaycan prezidenti İlham Əliyevin bir ifadəsi də var. Sözümüz imzamız qədər keçərildi. Azərbaycan sözünü dəfələrlə deyib və platformadan, yerdən, məkandan asılı olmayaraq Azərbaycanın mövqeyi eyni qalır. Azərbaycan sülh, Azərbaycan konstruktiv danışıqların tərəfdarıdır. Tək ki, əks tərəf də bu fikirdə olsun.